Salam, hörmətli tamaşaçılar. Xəbər çağı efirdədir. Studiyada sizinlə Natəvan Abbaslı. Brüsseldəki proqramımız başa çatandan sonra Bakıda İlham Əliyev qardaşımızın qonağı olacaq. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Stat. İşğaldan azad edilən ərazilərdən biri olan Şuşaya ailəvi gedərək həm rəsmi görüşlər, həm də müxtəlif ziyarətlər gerçəkləşdirəcəyik. Dost və qardaş Azərbaycanın işğal altında olan torpaqlarının ölkəmizin dəstəyi ilə azad edilməsi Ermənistan başda olmaqla bölgədəki bütün tərəflərə yeni dönəmin qapılarının açılması fürsətidir. Türkiyə olaraq qarşıdakı zamanlarda danışıqları davam etdirməyi düşünürük. İyunun 16-sında Bakıda hərbiçilərimizlə görüşəcəyik. Statın sonu. Rusiya nə Ermənistandan minalanmış ərazilərin xəritələrini alandı, nə də separatçıları tərki silah edəndi. Bu fikirləri yeni çağa açıqlamasında Azərbaycan-Ermənistan sərhədində son baş verən hadisələrə və Paşinyanın oğul blefinə münasibət bildirən politoloq Elxan Şahinoğlu səsləndirib. Elxan Şahinoğlu bildirib ki, Paşinyanın terrorçularla bağlı cəhdləri fiyaskoya uğrayıb. Paşinyan bununla həm də Sarkisyana cavab vermiş oldu. Ermənistanda başları o qədər seçki kampaniyasına qarışıb ki, terrorçular o qədər də yadlarına düşmür. Düzdür, bundan siyasi alət kimi istifadə etməyə çalışırlar. Paşinyan dedi ki, əsirlərə görə oğlunu da girov verməyə hazırdır. Ancaq Paşinyan da anladı ki, Azərbaycana təzyiqlə bu məsələ müsbət nəticələnməyəcək. Fransanı, ABŞ-ı, Kanadanı böyük təşkilatları məsələyə daxil etdi, ancaq heç bir nəticə olmadı. Azərbaycan tərəfi yalnız 5 nəfəri geri verdi. Seçkidən sonra Ermənistanda uzun müddət xaos davam edəcək. Müxtəlif təşkilatlar, böyük dövlətlər bu məsələnin həllini ya tələb edəcəklər, ya xahiş edəcəklər. Azərbaycan tərəfi doğru strategiya yürüdür. Əvvəlcə, o terrorçuların məhkəmələri olmalıdır, cəzalandırılmalıdırlar. Necə ki, onlar Azərbaycan vətəndaşlarını 6-7 il həbsxanalarda çürütdü. Hafiz Hacıyev sabiq baş qərargah rəisi Nəcməddin Sadıqovla bağlı iddia səsləndirərək onun evində gizli qəbullar keçirdiyini bildirib. O, saytımıza açıqlamasında fəaliyyətdə olan və vəzifədən kənarlaşdırılmış bir sıra məmurların yol verilməz davranışlarından danışıb. Hələ Nəcməddin Sadıqovu demirəm. Sadıqov evdə gizli qəbullar keçirir. Bunlar faktlardır və xalq da hər şeyi bilir. Sabahdan Azərbaycanda bəzi qadağalar ləğv olunur. Belə ki, ibadət yerləri, iri ticarət mərkəzləri və çimərliklər açılacaq. Eyni zamanda idman zallarının fəaliyyəti də bərpa ediləcək. Lakin COVID pasportu olan, yəni rəsmi sertifikatla vaksinasiyadan keçdiyi yaxud COVID-19-a yoluxduqdan sonra immunitet yarandığı təsdiqlənən şəxslər idman zalları və ibadət ocaqlarına gedə biləcək. Məlumat üçün bildirək ki, COVID-19 pasportunun iki növü var. COVID-19 vaksin sertifikatı və COVID-19 immunitet sertifikatı. COVID-19 vaksin sertifikatı COVID-19 xəstəliyi əleyhinə vaksinasiya olunanlara, COVID-19 immunitet sertifikatı isə xəstəliyə yoluxub sağalmış şəxslərə verilir. Son zəngin keçirilməsi ilə bağlı birgə müzakirələr aparılır. Bunu Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdiri Cəsarət Valehov deyib. Son zəng tədbiri ilə bağlı çoxsaylı sorğularınıza ilkin cavab olaraq demək istəyirik ki, bu mərasimin keçirilməsi qaydası ilə bağlı Nazirlik həmkar qurumlarla müzakirələr aparır. Yekun qərar bəlli olan kimi dərhal mediaya açıqlanacaq. Bunu isə çox yaxında biləcəyik deyə o qeyd edib. Ötən gün saat 18:40 radələrində 28 may 9-cu mikrorayon istiqamətində 85 saylı marşrut xətti üzrə hərəkət edən 99 RS-787 dövlət qeydiyyat nişanlı İsuzu G-City Port markalı avtobusda sərnişinlərdən biri tərəfindən insident törədilib. Avtobusun Ziya Bünyadov prospekti 7A ünvanındakı dayanacaqda dayanmasından sonra orta və ya arxa qapıdan deyil, təkidlə, ön qapıdan inən sərnişin daha sonra geri qayıdaraq nəqliyyat vasitəsinin ön şüşəsini yumruqla zərbə indirərək sındırıb. Törədilmiş əməllə bağlı hüquq mühafizə orqanlarına müraciət edilib. Türkiyənin Nevşəhər şəhərində Türkiyə-Azərbaycan qardaşlıq abidəsi ucaldılıb. Şəffaf köprülü qovşağında yerləşən abidənin hündürlüyü 6 metrdir. Abidənin bir tərəfində ay ulduzlu Türkiyə bayrağı, digər tərəfində isə Azərbaycan bayrağı daş üstündə işlənilib. Bugünlük isə çatdıracaqlarımız bunlar idi. Sabah bizi izləməyi unutmayın. Sağ olun, salamat qalın.